Birinci Dünya Muharibəsi dövründən təməli qoyulan sülh futbolu bugün Böyük Britaniyanın Azərbaycandakı səfirliyinin təşəbbüsü ilə Bakıda da keçirildi. 13 yaşlar arasında keçirilən oyunda Böyük Britaniya səfiri özü də şəxsən yaşıl meydandadır və həmin 13 yaşlılarla birlikdə futbol oynayır və o 10 nömrə altında öz fəaliyyətini yaşıl meydanda göstərir. Qarabağ və Britaniya klubları adlandırılan komandalar arasında keçirilən yarışdan sonra səfir İrfan Sıddıq oyunun tarixi haqqında geniş məlumat verdi. 1914-cü ildə Milad Bayramı ərəfəsində müharibənin getdiyi bir vaxtda belə bir yarış keçirilir. Bu yarışda Britaniya ve Almanya askerleri arasında baş tutub. İndi dünyanın her yerinde keçirilir bu sülh futbolu. Nihayet biz Azerbaycan'da da bu yarışı təşkil etdik. Komandalara Azerbaycan'ın şempion ve mühüm komandası Qarabağ ve Britaniyanın adını verdik. Sülh futbolunun 100 illiyinə həsr olunan yarış beraber hesabla başa çatdı.